duru yağın içərisinə biraz kərəyağ dökürük. Dostlar, bir yanını da tökürük. Bunu da gətirən budur. Zamandaysa sizə də çox sağ ol deyirəm. Var olasınız. Aralarına da, üzərinə də biraz keşniş doğrayıb tökürəm. Üzərinə isə zəfəran dəmləyib tökürəm. Thank you.
Yumurta ilə şəkəri ağarana dək çırpırıq. İki qaşıq çayın sodanı, iki stəkan qatığı qatırıq. Toyuq yumurtası olan da lazım olmur. Magazin yumurtasına az çörək vururam. Çok az ama katırız çok iyi. Plovla turşu suyunun içməyə nar ləzzəti var. Görək bu Hindistanlıların yeməyi necə dadır. Çox gözəl hissi var dostlar.
Bunu hamı götürüp yedir. Hə, əslən bizim tərəfin şiniyyatı döyüş. Milli yeməklərimizdən də bu da Azərbaycan. Deyir ki, gəlin qaynamaqlar. Hə. Gəlin qaynamaqlar. Azərbaycanımızın qədim şirinliklərini, nənələrini, zamanlarını pişirən şirinliklərini. Əsəlini qabaqcadan hazırlayıb qoyuraq ki, kündəsi bir az yaxşı düşsün. Deyə həyət soğuk deyək. Soğuk da bu da sizlər üçün. Biz örgənmişik onunsuz da, suyu. Şimdi bunu yani salafan getirir ki. Thank you.
Gece. Bakamalarınıza sağlık. Çok sağ olun, çok sağ olun. Allah razı olsun. Bakan gözleriniz ağrımasın. Kulak veren parmaklarınız yorulmasın. Amel'le ağızları düşüyorsun. Ha ha ha!
pirova hazırlayırıq. Havan təmizliyikdir, mən doğruyuram. Pirovayı göyətsin, mən həmin də doğruyuram. Çox narın doğramaq lazımdır. Pirovaya gedir spanak. Spanak olmasa pazı başı, əsli gəncə pirovası. Şünür bir dəki narın. Başqa göyətlər buranda o pirovanın tamını verir. Seriyorsuz dökülür. Çünkü istemez böyle almak isteyen de kırır. Yani içinden kaçırken de suyu buhar kalır. Ona göre suyunu biraz yarıcı vermiş. Yürüyün bunu. Bir de yani sürtmüşüm. Bir sürtmüş. O zaman spanakla çüydü bir yeri neye göre doğradım? Çüydü yumak çetindir. Yani suda çok yedir. Spanakla bir yerde ıslananda bulaş spanağa yapışır. Ona göre bir yerde doğruyuram, bir yere katıram ki, bir yerde yuvuram ki, manen ayrı yiyorum. Çüyük buna yapışsın. Burada un, maya, tuz. Yedi litre qatıq, iki yumurta, bir balaca əlbəki də un. Yaxşıca altını yandırmamış qarışdırırıq. Kaynamada koyuyorum.
çörəyin bir kündəsini götürmüşdüm. Onun pirajkı hazırlayıram. Samir, bunu kiliyerdin de bu yaxşı kəsmir. Yeniden turşunun iyisi geldi. Çoktan da adam turşu yemir. Adama hoş gelir.
biraz duz tökmüşdüm. Olsa köküm olmadığı üçün bunu yığdım. Çünki bunu 3 gün mən tökürəm, qarışdırıram, yenidən doldururam. Sabah inşallah kök alacağım. Onda bir yerdə kökünü doğrayıb yenidən qarışdırıb dolduraram. Dünyanı dedim tez olmaq üçün. Azca duzlu su qayırdım. Adi soyuq su tökürəm. Heç nə tökmürəm, nə sirkə. Çünki yaydı. Başı mən turşularıma, açıq qoyulan turşulara nə sirkə, nə uksus tökmürəm. Çünki bir azdan sonra turşuyur. Ona görə dadı xoşuma gəlmir. Kəran zonasının mətbəxidir. Turşu kebab hazırlayırıq. Turşu kebablı pilaf hazırlayırıq. Dostlar. Kələr həddindən artıq çox. İtiraz gəlmiş olar sizlərə də dostlar. Cəfərini, 3 dəstə cəfəri keçiririk maşından. Bir ədəd soğanın, təxminən bir ədədini çəkilmiş ətin içərisinə vururam. Bu ətinin də təxminən bir dəstəsini. Əlimi limon şirəsinə vururam. Balaca-balaca kündələr edirəm. Balaca-balaca toplar edirik. Xırda badımcanlar bütöv-bütöv qızardacağım. Bu
Patlıcan elini karıştı. Məcburiyyət qarşısında bu düyünə dəmlədim. İnşallah ki, yaxşı alınar. Mən almamışam. Soğan rəngi dəyişənə kimi qızardırıq. Biraz rəngi dəyişdikdən sonra petruşkanı tökürük. Petruşkanı suyu çəkilənə kimi qovururuq. Əti biraz qovururuq suyu əti ilə. İstəsəz döyətisini çox da vura bilərsiniz. Mən həddən artıq çox vurmadım. Uşaqlar həddən artıq döyətini sevmədikləri üçün. Ətin suyunu tökürük. Kifteleri tökürük. Altını söndürürük. Altını
bir stəkan süd, bir stəkan qaynar su, bir stəkan şəkər, bir stəkan duru yağ. Bir ədəd yumurta. Azıcık qida boyası vurdum mən. Sarı köftə vura bilərsiniz. Şirin çörəyini hazırlayın. Bədən bir çay içəyir. Mənə vurum oranı tərəzliyim içəyirəm. Mütlağına vurum, qarın laqına vurum. Nə bacaqara milyara, mən saat 2-yə çəkim. Üzür bir sayın dostlar. Eyləşərək iş görürəm. Ayağım yaman ağrıyır. Ona görə ayaq üstə dura bilmirəm. Thank you.
Maize.